Salam əziz şagirdlər, X Akademi YouTube kanalında hoş gördük hər birinizi. Sıfırdan riyaziyyat kursuna devam edirik. Bugünkü mövzumuz həqiqi ədədlərdir. Gəlin tərifə baxaq. Rasional və irrasional ədədlər birlikdə həqiqi ədədlər adlanır və həqiqi ədədlər çoxluğu er hərfi ilə işarə olunur. Demişdik ki, əşyaları sayarkən və yaxud da qısaca olaraq sayarkən istifadə etdiyimiz ədədlərə natural ədədlər deyilir. Onu böyük N hərfi ilə işarələmişdik. 1, 2, 3 və sonsuz sayda davam edir. Və daha sonra tam ədədləri keçmişdik. Tam ədədlər haqqında demişdik ki, natural ədədlər 0 və natural ədədlərin əksi bir yerdə tam ədədlər çoxluğunu təşkil edir və tam ədədləri biz böyük Z hərfi ilə işarə etmişdik. Tam ədədlər çoxluğu da natural ədədlər kimi sonsuz çoxluqdur. Daha sonra rasional ədədlər haqqında demişdik ki, rasional ədədlər Q hərfi ilə işarə olunur və rasional ədədlər M daxildir Z, N daxildir N olduqda M bölünsün N şəklində göstərilə bilən ədədlərdir. Yəni tam ədədlər və arada olan kəsirlər hamısı bir yerdə rasional ədədlər çoxluğunu təşkil edir və bir sonraki dərsimizdə isə irrasional ədədlər haqqında demişdik ki, irrasional ədədlər rasional ədədlər şəklində göstərilə bilməyən ədədlərdir. Yəni M bölünsün M şəklində göstərilə bilməyən ədədlər. Bunlara misal olaraq pi ədədini 3,14 sonra y ədədini göstərmişdik. Təqribən 2,7 məsələn kök altında 2 təqribən 1,4 və s. Bu ədədləri göstərmişdik. İndi isə deyirik ki, bu ədədlər hamısı bir yerdə həqiqi ədədlər çoxluğunu təşkil edir. Bu ədədləri kompleks şəklində təsvir etmək üçün Venn diaqramından istifadə edək. Deməli, natural ədədlər çoxluğu dedik ki, tam ədədlər çoxluğunun daxilində yerləşir. Tam ədədlər çoxluğu rasional ədədlərin daxilində yerləşir və bunların heç bir əlaqəsi olmayan irrasional ədədləri keçmişdik. Və bu ikisi bir yerdə həqiqi ədədlər çoxluğunu təşkil edir. Yuxarı sinif mövzularında biz bundan daha geniş olan bir ədədlər çoxluğu, kompleks ədədlər çoxluğu haqqında danışacağıq. Amma o vaxta qədər istifadə edəcəyimiz ən geniş, ən böyük çoxluq məhz həqiqi ədədlər çoxluğu olacaq. Əziz şagirdlər, hasili birə bərabər olan, yəni vahidə bərabər olan ədədlərə qarşılıqlı tərs ədədlər deyilir. Bu qaydanın tətbiqi ilə istəyirəm ki, bu 3 suala siz özünüz cavab tapasınız. Yəni, A bölünsün B, A və 1 bölünsün A ədədlərinin tərsi sizcə nədir? Videonu durdurun, 1-2 saniyə bu suallar üzərində düşünün, daha sonra doğru cavablara bərabər baxaq. Cavablarınızı yorumlarda bizimlə paylaşa bilərsiniz. İndi isə gəlin doğru cavablara bərabər baxaq. Biz demişdik ki, hasili 1-ə bərabər olan ədədlərə qarşılıqlı tərs ədədlər deyilir. Yəni, A bölünsün B kəsrinin tərsi B bölünsün A olacaqdır. Çünki bunların hasili 1-ə bərabərdir. Gəlin mötərizdə yoxlayaq. A bölünsün B vurulsun B bölünsün A. Həqiqətən ixtisar aparsaq cavab 1 alırıq. Deməli, qayda ödəmdir. İkinci, A ədədin tərsi. Dostlar, A ədədin tərsi 1 bölünsün A kəsridir. Yenə də bunların hasilinin 1-ə bərabər olduğunu yoxlayaq. Həqiqətən, A-nı 1 bölünsün A-ya vuranda ixtisar gedir və cavab 1 alınır. Və nəhayət, 1 bölünsün A kəsrinin tərsi, yəni bu ədədin tərsi A-dır. Yəni, 1 bölünsün A-nı A-ya vuranda ixtisar gedir, cavab 1 alınır. Gəlin, nümunə misallar üzərində mövzunu daha yaxşı qavramağa çalışaq. Təklif edirəm ki, videonu durdurub bu sahədə 5 suala özünüz cavab tapmağa çalışasınız. Daha sonra həllərinə bərabər baxaq. Deməli, birinci misal 5-də 2. Dostlar, 5-də 2-nin tərsi 2-də 5-dir. Niyəsi odur ki, bunları bir-birinə vuranda hasili 1 olur. Yəni, cavab 1 olur. 5 ədədin tərsi 5-də 1-dir. Niyə? Çünki 5 və 5-də 1-in hasili 1-ə bərabərdir. Yəni, qaydanın tətbiqini yoxlayırıq. Mənfi 4-də 1-in tərsi mənfi 4-dür. Mənfi 4-də 1 ilə 4-ü bir-birinə vuranda 1 alırıq.
Eyni şekilde 2 tam 4'te 1'in tersi. Burada bir anlık dururuz. Bu ədədin tersini tapmamışdan önce biz bunu düzgün olmayan kəsrə çevirməliyik. Əks halda cevabımız səhv olacaq. Bunu düzgün olmayan kəsrə çevirəndə 4'də biz 9 alırıq. Tersi isə analoji qaydada 9'da 4 olacaq. Biz qarşı qədərlərin düzgün olmayan kəsrlərə çevrilməsi haqqında ayrıca bir dərs, yəni video dərs çəkib paylaşmışıq. Yəni bu mövzu ilə bağlı probleminiz varsa o videolara baxa bilərsiniz. Və nəhayət 5-incisi, mənfi 0-10-dakı fərqi yoxdur, ədəd adi kəsr şəklində verilib və yaxud onluq kəsr şəklində verilib, biz qaydanı tətbiq edirik. Qayda nə idi? Hasili 1-ə bərabər olmalıdır. Mənfi 0-10-dakını hansı ədədə vuranda cavab 1 olur? Əlbəttə ki, bu sualın cavabı mənfi 5 olacaq. Əgər bunu görməkdə çətinlik çəkirsinizsə, siz bu onluq kəsri adi kəsrə çevirib, daha sonra onun tərsini tapa bilərsiniz. Yəni, hansı qayda sizə rahatdırsa, o qaydanı tətbiq edə bilərsiniz. Dostlar, qarşılıqlı tərs ədədlərlə bağlı bir qeydi mütləq şəkildə bilməliyik. Bu qeyd nədən ibarətdir? Kök altda A plus minus B, A plus minus kök altda B və yaxud da kök altda A plus minus kök altda B şəklində irrasional ədədlərdən bəzilərinin tərsi onların qoşmasıdır. Baxın, bəzilərinin. Çünki bütün irrasional ədədlər üçün bu qayda keçərli deyil. Bunu anlamaq üçün nümunə misallara baxmalıyıq. Gəlin nümunə misallara baxaq. Birinci ədədimiz kök altda 5 çıxılsın 2-dir. Nə dedik az öncə qaydada? Bu tip ədədlərin bəzilərinin tərsi onların qoşmasıdır. Bu ədədin qoşması kök altda 5 üstə gəl 2-dir. Bu haqda ilərki mövzuları daha ətraflı danışacaq. Sadəcə olaraq istisna hal kimi mövzunun içində qısa olaraq məlumat vermək istəyirəm ki, bir anlayışınız olsun. Deməli, bu ədədin tərsi onun qoşmasıdır. Bunları vuranda cavab 1 olur. Haradan bilirik? Ya siz bunu normal qaydada vurub açırsınız, ya da A çıxılsın, B vurulsun, A üstə gəl, B bərabərdir. A kvadratı çıxılsın, B kvadratı. Müxtəsər vurma düsturlarından kvadratlar fərqi düsturunu tətbiq etməklə yoxlaya bilərsiniz. Yəni, bunları bir-birinə vuranda biz kök altda 5-in kvadratı çıxılsın 2-nin kvadratını alırıq. Kök altda 5-in kvadratı kvadrat kökü aparır 5, 2-nin kvadratı 4, 5-dən 4 çıxanda 1 alırıq. Hər iki formada bunu yoxlaya bilirsiniz. Əgər riyaziyyatla tanışlığınız yenidirsə, burada çətinlik çəkməyiniz normaldır. Yəni, narahat olmayın. İlərki mövzularda bunun haqqında biz ətraflı danışanda sizə daha aydın olacaq. Odur ki, bu misallar sizi həvəsdən salmasın. 2 üstə gəl kök altda 3-ün tərsi, dostlar, onun qoşmasıdır, yəni çıxması. Bu ədədlər də vuranda cavab 1 alınır. Bayaq dediyim kimi, ya vurub açırıq, ya da yuxarıdakı bu müxtəsər vurma düsturunu tətbiq etməklə yoxlaya bilərik. Deməli, 2-nin kvadratı, yəni birinci ədədin kvadratı çıxılsın, ikinci ədədin, yəni kök altda 3-ün kvadratı. 2-nin kvadratı 4, kök altda 3-ün kvadratı. Kvadrat kökü aparır, 4 çıx 3, 1 olur. Və nəhayət, kök altda 3 üstə gəl kök altda 2. Bu ədədin tərsi də onun qoşması olacaq, yəni çıxması. Kök altda 3 çıxılsın, kök altda 2. Yenə də ya vurub açırıq, islah edəndə cavab 1 alırıq, ya da yuxarıdakı düsturu tətbiq edirik. Yəni, birinci ədədin kvadratı, kök altda 3-ün kvadratı çıxılsın, ikinci ədədin kvadratı, kök altda 3-ün kvadratı bizə 3 verir, kök altda 2-nin kvadratı bizə 2 verir, 3 çıxılsın 2, 1 almış oluruq. Əl şagirdlər, bir qısa videonun daha sonuna gəldik. Növbəti videoda görüşənə qədər. Hər birinizə uğurlar arzulayıram.